vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Binəqədi rayonu İlham Hacıyev küçəsinin sakinləri verilişimizə müraciət ediblər. Şəhidimizin adını daşıyan küçənin problemlərini həmkarım İlkin Abbas işıqlandırıb. O, sakinləri narahat edən məqamların aidiyyəti qurumlara çatdırılmasına və həll olunmasına çalışıb. Bizə ünvanlanan müraciət əsasında Binəqədi rayonu 7-ci mikroyon ərazisində yerləşən İlham Hacıyev küçəsinə yollandıq. Gördüyünüz bu küçə ərazinin əsas yollarından biridir. Əsas yolun vəziyyəti bugündədirsə, digər dalan və küçələrin hazırki halından söhbət açmağa belə dəyməz. Burada təəssüf doğuran məqamlardan biri də odur ki, bu küçə şəhid İlham Hacıyevin adını daşıyır. Bizim bu ərazimiz hansı ki bu yol. Burada çox yer əhatə edir, yəni çox insanlar əhatə edir. Məsələn, qədim qarsanlıq var burada. Bu qarsanlığa hər gün yüzlərlə adam gəlir gedir. Ancaq bu yolun belə bərbad olması hamının narazılığına səbəb olur. Uşaqların gediş-gəlişi kaş gözünüzlə görəsiniz. Mən onu elə belə deməklə siz bəlkə də inanmayasınız. Amma o palçıqda burada nə zülümünlə gedirlər, onu Allah bilir. Ancaq sizin bu gəlişiniz kaş düşər olaydı. Yəni ki, başqa yerlərə yol çəkildiyi kimi, kaş bizim bu məhləmizlə sevinirdi. Yağışlı günlərdə bu yolda hərəkət etmək istər piyada, istərsə də avtomobillər üçün olduqca çətin olur. Müsahiblərim deyir ki, bu küçənin problemi illərdir öz həllini tapmır. Nə vaxt baxsam, burada toz və palçıq hökm sürməkdədir. Gəlmişsiniz, görmüşsünüz. Bax, tezdəndən axşama kimi bu yoldayıq. Bura bizim həm parkımızdır, həm yolumuzdur. Şoförlərimizi də Allah qorusun. Ambulanslar gəlir, xəstə üstünə bərk gəlir, bacarınırlar gəlir, bərk gəlir. Xəstə aparan maşınlarımız buradan bərk gedir. Onun tozudur, torpağıdır, hamısı körpələrimizin ağzındadır. İnsanı hər yerə aparan yoldur. Yolumuz yaxşı olsa, özümüz də yaxşı olarıq. İlham Hacıyev küçəsinin problemi bununla da bitmir. Belə ki, ərazidə işıq dirəklərinin mövcud olmaması vəziyyəti daha da çətinləşdirir. Axşam saatlarında evlərinə gedən sakinlər zülmətə qərq olmuş küçələrdən keçməli olurlar. Əgər belə bir vəziyyətdə yaxınlıqda məzarlığın da yerləşdiyini nəzərə alsaq, onların nə yaşadıqlarını indi özünüz təsəvvür edin. Artıq 30 ildir demək olar ki, problem var. Burada küçənin nə vəziyyətdə olduğunu görürsünüz. Amma indi ki, bu yay vaxtı olduğu üçün, daha doğrusu tezdən yay olacaq, ətraf qurudur. Su olduqda isə oradan minlərlə uşaq gedir məktəbə. Keçmək mümkün deyil. Bundan başqa dəfələrlə biz müraciət etmişik ki, burada işıqlanma yoxdur. Küçələr qaranlıqdır. Burada yağış olduqda, qış olduqda, payız olduqda gecə buradan keçmək mümkün deyil. Elə insan var ki, gecə işdən qayıdır və yaxud səhər qaranlıqda durub işə gedir. Ətrafda vahimədir. Orada qəbirsanlıqdır. Siz bilirsiniz ki, qəbirsanlıqla evlər arasında məsafə ən azı 300 metr olmalıdır. Oğurlar var. Məsələn, bu yaxınlarda mağazanın yanında dayanan maşının şüşəsini sındırmışlar. Ondan qabaq da həyətlərdən oğurluqlar olur. Bu da hamısı işığın olmaması. Ətrafda o gecələr qaranlıq olduqda qorxu yaranmasından bunlar olur. Hazırda 7-ci mikroyon ərazisində yerləşən İlham Hacıyev küçəsindəyəm. Gördüyünüz kimi arxada böyük ərazini əhatə edən qəbirsanlıq yerləşir və buradan çox yaxın məsafədə burada yaşayan insanların fərdi yaşayış evləri mövcuddur. Artıq 10 ildən çoxdur ki, olduğum küçədə işıqlandırma sistemi mövcud olmadığından, işıq dirəkləri olmadığından burada yaşayan sakinlər evlərinə getdikləri zaman, xüsusilə axşam saatlarında buradan keçdikləri vaxt böyük qorxu, vahimə hiss yaşadıqlarını deyirlər. Qışda belə sudan əziyyət çəkirik, yolumuz belə olmur da, indi buz bağlayır, yağış yağır, belə yolda çətinlik çəkirik. İlham Hacıyev küçəsinin sakinlərinin qarşılaşdıqları problemlərin həll ediləcəyi zamanı öyrənmək üçün ərazi üzrə məsul qurum Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumun İctimai Siyasi və Humanitar Məsələlər üzrə şöbəsinin baş məsləhətçisi Leyla Quliyeva küçədəki mövcud problemlərdən agah olduğunu bildirdi.
Problemlərin həllinə gəlincə, məlumat üçün bildiririk ki, İlham Hacıyev küçəsində təmir bərpa işlərlə əlaqədar tərəfimizdən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə və Bakı Şəhər İşığı Elektrik Şəbəkə Müəssisəsinə küçənin gecə işıqlandırılması ilə təmin edilməsi məqsədi ilə bir neçə dəfə müraciət edilmişdir. O cümlədən İlham Hacıyev 1-ci, 2-ci, 3-cü döngə və İlham Hacıyev küçəsi rayon ərazisində gecə işıqlandırılmasına ehtiyac olan küçələrin və yaşayış məntəqələrinin rayon icra hakimiyyəti tərəfindən tərtib edilmiş siyasına daxil edilmişdir. Əsas olan odur ki, sizin problemlərinizdən xəbərdardılar. Əziz İlham Hacıyev küçəsinin sakinləri. Deməli, siz də tezliklə aydınlığa çıxacaqsınız. Cəmi bir neçə aydan sonra çimərlik mövsümünə start veriləcək. Ümid edək ki, sərt karantin rejimi yumşaldılacaq və vətəndaşlarımız dəniz suyundan və qumundan istədikləri kimi yararlana biləcəklər. Bununla da çimərliklərimiz zibillik poligonu deyil, asudə vaxtımızı keçirmək üçün sözün əsl mənasında gözəl istirahət məkanı rolunu oynayacaqlar. Tamaşaçılarımızın bizə göndərdiyi bu video Türkan Çimərliyi ərazisində lentə alınıb. Görüntülərdə ərazidə hökm sürən antisanitar vəziyyət açıq aydın əks olunub. Məsələyə aydınlıq gətirmək üçün Türkan qəsəbə icra nümayəndəliyi ilə əlaqə saxladıq. Bir müddət sonra bizə məlumat verildi ki, Xəzər rayon icra hakimiyyəti tərəfindən ərazinin zibillərdən təmizlənməsi üçün tapşırıq verilib. Qısa müddət ərzində dəniz kənarı təmizlənəcək. Amma əlaqədar qurumlardan o da bildirildi ki, bu vəziyyət birbaşa vətəndaşların düzgün olmayan davranışının nəticəsidir. Əgər ərazidə olan sakinlər zibilləri dəniz kənarına atmağa davam edərlərsə, qısa müddət ərzində yenidən oxşar mənzərə ilə qarşılaşacağıq. Odur ki, əziz Türkan çimərliyinə üz tutan vətəndaşlar, sizdən təbiəti zibilləməməyiniz xahiş olunur. Tovuz rayonu xəstəxanasından narazı olan xəstə Fərid Yusifzadə telefonu kamerasını açaraq prezidentə şikayətini səsləndirib. O, həkimi Sona xanımı təqdim edərək xəstəxanadan şikayət etməyə başlayanda həkim çəkilişə mani olmaq üçün Yusifzadə Fəridə yaxınlaşaraq onun boğazından tutub və boğmağa başlayıb. Bu görüntülər isə kameraya düşüb və sosial şəbəkələrdə yayımlanıb. Salam. Mən Fərid Yusifzadə Fazil oğlum. Tovuz rayonunda, bu da Sona xanım mənim həkimimdir. İlham, prezidentimiz İlham Əliyevə müraciət edirəm. O qədər saxta kənar şəxslər alır ki, bu... Məlum olub ki, Fərid Yusifzadəni boğmağa cəhd edən Tovuz Mərkəzi rayon xəstəxanasının psixiatrı Sona Hüseynovadır. O, rəsmi açıqlama verərək bildirib ki, epilepsiyadan əziyyət çəkən vətəndaş 6 il öncə qeydiyyatda olub və ona 3-cü qrup əlillik təyin olunub. Son 5 ildə müayənə üçün sözü gedən xəstəxanaya müraciət etməyən Fərid Yusifzadə Bakıda fəaliyyət göstərən özəl tibb müəssisələrinin birində müalicə alıb. Bu dəfə isə Tovuz rayon xəstəxanasına yenidən müayənə üçün üz tutan Fərid Yusifzadə müayənə zamanı növbəllik prinsipini pozaraq otağa vətən müharibəsi qazisi adı ilə daxil olub. Amma onun qazi olmadığı, hətta hərbi xidmət keçmədiyi məlum olub. Müayənə zamanı onda ciddi şəxsiyyət pozuntusu aşkar olunmuyub və əlilliyin təyin edilməsi ilə bağlı özünə məlumat verilməyib. Çünki əlilliyin meyarlarına görə epileptik tutmaların sayı vacibdir. Fərid Yusifzadənin son 5 ildə stasionar yatışla bağlı bir dənə belə olsun sənədi yoxdur. Epileptik tutmasının olması, şəxsiyyət dəyişikliyinin olub-olmaması barədə tək psixiatr kimi diaqnoz qoymağa hüququm yoxdur. Buna görə mənə stasionar yatış barədə sənəd, epikriz lazım idi. Lakin vətəndaş stasionar yatışa razı olmadığını bildirərək məni qanunsuzluqda ittiham edib və cinayət işi törətməkdə günahlandırıb. Video çəkiliş etməyə icazə olmadığını bildirsəm də məni video görüntüyə almağa cəhd göstərib. Bir xanım kimi məni təhqir edərək nalayiq təkliflər etdi. Məqsədim telefonu onun əlindən almaq olub. Videonun yayılmaması üçün məni şantaja başladı. Bildirdi ki, ya 3000 manat pul verəcəm, ya videonu yayımlayaraq səni rüsvay edəcəm. Bunları Tovuz rayon xəstəxanasının psixiatrı Sona Hüseynova deyib. Problem verilişi olaraq Fərid Yusifzadənin də açıqlamasını geniş ictimaiyyətə təqdim etməyə hazırıq. Balaxanı qəsəbəsində yaşayan Alışıvlar ailəsinin ağlına gəlməyən başlarına gəlib.
onların neft quyusu üzərində inşa edilən fərdi yaşayış evi çöküb. Məsələ burasındadır ki, Alışıvlar ailəsi evlərini zamanında fəaliyyətdə olan neft quyusu üzərində ucaltıqlarını evi tikəndə deyil, evi çökəndən sonra biliblər. Balıxanı qəsəbəsi, Dirçəliş küçəsi, döngü 2, ev 10 ünvanında yerləşən 2 fərdi evdən ibarət bu həyətdə 1976-cı ildən Alışıvlar ailəsi yaşayırdı. Evlərdən biri qəzalı vəziyyətə düşənə qədər. Belə ki, Ağa Kərim Alışıvın oğlu üçün tikdiyi ev çöküb. Nəticədə məlum olub ki, 2 mərtəbə bir mansardlı fərdi yaşayış evi əvvəllər mövcud olan, sonradan isə doldurulan neft quyusunun üzərində inşa edilib. Amma ev sahiblərinin bundan təəssüf ki, xəbəri olmayıb. Bünövrəyə su və neft qarışığının daxil olması nəticəsində neft quyusu açılıb və evin altında diametri 6-7 metr uzunluğu olan quyu əmələ gəlib. Fərdi yaşayış evin bünövrəsinin müəyyən hissəsi uçularaq quyuya tökülüb. Evin yük daşıyan divarları asılı vəziyyətdə qalıb. Məhz bu səbəbdən fərdi yaşayış evin istismarı dərhal dayandırılaraq ərazi çəpərlənib. 2010-cu ildə bu evi başlamışıq tikməyə, 2021-ci ilin, bu ilin, yəni mart ayının ikisində kimi heç bir çat, heç bir çökmə hadisəsi ilə üzləşməmişik. Amma 2021-ci ilin mart ayının ikisində bu hadisə baş verdi. Saat 12-1 radələrində, gün orta, 12-13 radələrində oldu. Heç nə evdə idik, uşaq bayırda idi. Birdən gürültü səs gəldi, çıxdıq ki, uşaqdır ki, ata getdi. Mən dedim, nə getdi? Baxdım ki, buranın altı yoxdur. Çatlar da bunun köhnə tikili olan, heç bir bağlantısı olmayan, yəni o tikinti anlayış olanlar onu bilir, bağlantı olmayan, bağlantısı yoxdur. Amma onlarda da görürsünüz, fasadlarında da çatlar əmələ gəlib, içərdən də fasadında da. Yəni demək, bu deməkdir ki, bunun 16 çökür, yumuşalır. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları isə vəziyyəti qiymətləndirərək akt tərtib ediblər. Onlar quyunun uçulmasının gələcəkdə inkişaf edərək ətrafdakı evlərə və yola təhlükə törədə biləcəyini nəzərə alıb, əraziyə dövlət neft şirkəti və sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin mütəxəssislərinin baxış keçirib rəy verməsini məqsədə uyğun hesab ediblər. Araşdırma zamanı fərdi yaşayış evinin bünövrəsinə su və neft qarışığının daxil olması nəticəsində əvvəllər mövcud olmuş neft quyusu uçmuş və binanın altında diametri 6-7 metr olan quyu əmələ gəlmişdir. Nəticədə fərdi yaşayış evinin bünövrəsinin müəyyən hissəsi uçularaq quyuya tökülmüş, evin yükdaşıyan divarları aslı vəziyyətdə qalmışdır. Fərdi yaşayış evinin qəzalı vəziyyətə düşməsi barədə müvafiq akt tərtib edilmişdir. Evin qəzalı vəziyyətə düşdüyünü nəzərə alaraq, evin istismarının dərhal dayandırılması, vətəndaşların köçürülməsi, işıq və qaz təchizatının dayandırılması, ərazinin çəpərə alınması barədə müvafiq göstərişlər verilmişdir. Qeyd edilənləri nəzərə alaraq, yaşayış evinin təhlükəsiz istismarının təmin olunması üçün təxirə salınmaz tədbirlərin görülməsi barədə aidiyyatı qurumlara məktublar göndərilmişdir. Qəzalı evdə yaşamağın mümkünsüz olduğunu nəzərə alaraq, ailəyə Balıxana Abadlıq İdarəsi köməklik göstərib və pul vəsaiti ayırıb ki, onlar müvəqqəti olaraq kirayə evdə məskunlaşsınlar. Balıxana Abadlıq İdarəsinə razılıq edən ailə bugün gələcək aqibətindən narahatdır. Çünki Sabunçu rayon icra hakimiyyətindən onların tikdiyi evin sənəsiz olduğunu bildirirlər. Gəldi az neftin işçiləri, xanım, nöyətdir, analiz götürdülər, apardılar, dedilər, nöyətdir. Bir iki günə sonra gəldilər ki, bizlik də ölür. Biz də məcbur oldu, Fövqəladə Hallar Nazirinə müraciət elədik. Onlar yazdı, pozdu ki, burada mümkündür öl yaşamaq, qeyri mümkündür. Sonra sağ olsunlar Balıxana Abadlıq işçinə baxanları, onlar da gəldilər. Onlar bizi qovladılar çölə. Dedilər, mümkündür öl burada, haçan insan uça bilər bura, dedi. Biz də indi məcbur qalmışıq, 72 onun bir 71 də mənimdir, 72 yaşımız qalmışıq kvartan çöllərdə. İndi bir gün sabah ölüm itim dünyası. Mən öləndə mənim cənazam onun bunun evinə çıxır. Ailənin bu halda nə edə biləcəyi ilə bağlı sualımızı hüquqşünasa ünvanladıq.
Dövlətimiz tam sosial dövlət deyil və konstitusiyaya görə bütün vətəndaşları mənzillə təmin etmək kimi bir öhdəlik daşımır dövlət. Amma eyni zamanda konstitusiyamız təhlükəsiz yaşamaq hüququna ittiva edir, təminat verir. Bu o deməkdir ki, vətəndaşın evi varsa, mənzili varsa, orada həyat sağlamlığı və əmlakı üçün hansı bir təhlükə yaradacaq hal varsa, dövlət bunun qarşısını almalıdır. Hazırki işdə əvvəlki neft çıxarma sənayesi obyektinin, ləv olunmuş obyektin belə deyək, ərazisində tikilmiş fərdi yaşayış evinə dəyən ziyandan gedir söhbət. Uçqun nəticəsində, torpağın uçqunu nəticəsində. Nazirlər Kabinetinin bir qərarı var, təhlükə potensiallı, texnogen xarakterli hadisələrin baş vermə ehtimalı yüksək olduğu zonalarda mühafizə tədbirlərinin görülməsi ilə bağlı. Həmin qərarda nəzərdə tutulur ki, yeraltı suların səviyyəsini süni şəkildə azaltmalıdır. Təbii ki, bu əvvəllər neft çıxarma üçün istifadə olunubsa bu torpaq, orada qrunt sularının yaranma ehtimalı çox böyükdür. Həmin suları azaltmalıdır. Quruntu müxtəlif üsullarla möhkəmləndirməlidir. Yaşayış üçün yararlı hala gəldikdən sonra orada yaşayış məntəqələrinin salınmasına imkan verməlidir. İşin hallarından görünür, vətəndaşın dediyinə görə 76-cı ildən hələ onun atası orada mənzil tikibdir. Əgər o dövrdən icazə verilibsə, yəni dövlət buranı yaşayış məntəqəsi kimi artıq tanıyırsa və bu o deməkdir ki, qərarda nəzərdə tutulmuş tədbirləri görüb. Yox, əgər həmin tədbirləri görməyibsə, onda orada ev tikilməsinə icazə verməməlidir. Yəni, vətəndaş 10 il ərzində 3 mərtəbəli bir ev tikir. İcra hakimiyyəti deyə bilməz ki, mən onu görməmişəm. Mən bilməmişəm, nə vaxt tikilib və s. İcra hakimiyyəti buna imkan verirsə, baxın, hətta xəbərdarlıq özü kifayət etmir. İcra hakimiyyəti deyə bilməz ki, mən xəbərdar etmişdim ki, bura neft zonasıdır. İcra hakimiyyəti bütün mümkün vasitələrdən istifadə etməklə həmin ərazi, əgər yararlı deyilsə fərdi yaşayış evlərinin inşası üçün, imkan verməməlidir orada həmin evlər tikilsin. Əgər buna imkan verirsə, şərait yaradırsa, indi deyə bilməz ki, o xüsusi mülkiyyətdə deyil və mən ona mühafizə etmirəm. Balaxana haqqında söz düşərkən ilk ağla gələn neft olur. Yerin təkindən hasil edilən qara qızıl çox-çox əsrlər əvvəllərdən bu kəndin sakinlərinə həm xoşbəxtlik, həm də bədbəxtlik gətirib. Bugün abadlaşan və gözəlliyi ilə göz qamaşdıran Balaxanı qəsəbəsinin sakinləri olan Alışıflar ailəsinin payına nə düşəcək, onu zaman göstərər. Və salam, problem verilişi bugünlük işini yekunlaşdırır. Sizinlə sabaha dək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin. Yeni həftənizin uğurlu və problemsiz olması arzusu ilə. Sağ olun, salamat qalın.